Bireydir Heydər Əliyev. Bəladan qurtuluş tapan düşünər beynidir Heydər Əliyev. Haqqının ədalətinin keçini çəkən, siyasi meydanda liderlik edən, beynəlxalq alanda hər sözünü keçən danışan dilidir Heydər Əliyev. Həm də sən varlığın, sevinç, yoxluğun, kədər göğsümdə dönən ürəndəsən. Onda bilmirəm ürəndəsən. Gül bayramınız mübarək. Haqqın dərgahında ağrıdır ulu. Sevdiyi vətəndir bir Allah yolu. Sönməz əbəddir Heydər Əliyev. Vətən xalq yolunda candan keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımında uzaqlı görən, gözdür xalqın Heydər Əliyev.